Sərbəst və Yunan-Roma güləşi üzrə yeniyetmələrdən ibarət Azərbaycan milli komandaları Xaçmaz Olimpiya İdman kompleksində təlim məşq toplanışına başlayıb. 50 nəfərə yaxın idmançı Avropa birinciliyinə hazırlaşır. Yeniyetmələrin təlimlərinə böyük məşqçilər Əskərxan Novruzov və Bəhram Mürvətov, məşqçilər İslam Cəfərov, Fuad Əliyev, Vahid Məmmədov və Yaşar Əliyev rəhbərlik edirlər. Makedoniyanın Skopje şəhərində keçiriləcək turnirdə komandalar 10 çəkidə təmsil olunacaq. Qitə birinciliyi mayın 14-də start götürəcək. Bir həftədir təlim məşq toplanışındayıq. Gündə 3 dəfə məşq edirik. Qabaqda keçirilən Avropa çempionatına hazırlaşırıq. Əskərxan müəllimin təşəbbüsü ilə bu Avropa çempionatına biz ciddi hazırlaşırıq ki, çünki bu Avropa çempionu olan Olimpiyadaya vəsiqə qazanır. Avropa çempionatında birinci yerə çıxmaq Olimpiyadaya lisenziya qazanmaq deməkdir. Ona görə də var gücümüzlə çalışacağıq və bunu ümidlərimiz böyükdür. Avropa birinciliyində yüksək nəticə göstərən idmançılar yeniyetmələrin 3-cü yay Olimpiya oyunlarına 2 vəsiqədən birinə sahib olacaq. Turnir oktyabrda Argentinada keçiriləcək. Bu il daha da çətinləşdiriblər lisenziyanı, ancaq Avropa çempionuna lisenziya verilir. 5 çəki dərəcəsi lisenziya çəkisidir. Onlardan da maksimum 2 lisenziya qazana bilərsən. Yəni burada limitlər var. Bu məqsədlə bu il daha diqqəti yeniyetmələrə yönəltmişik. Federasiyamızın, nazirliyimizin, xalqımızın bizə daha çox ümidləri var. Çalışırıq ki, ümidləri doğrulduq. Məşq proseslərini daha da cəhdin keçirdirik. Güləşçilərimizin qarşıdakı yarışlara Xaçmaz Olimpiya İdman kompleksində hazırlığı mayın 10-una dək davam edəcək. Elmar Əbülfətoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz.